Azərbaycanda xalqın böyük hissəsi savadsız və düşüncəsiz olduğu üçün İlham və Mehriban Əliyevalar bundan çox yaxşı istifadə edir. Mehriban Əliyevaya jurnalist Emin Hüseynov mədəni dildə sual versə də, xanım vitse-prezident 3 uşaq anası, 9 uşaq nənəsi küçə dilində belə cavab verir. Niyə qadın paltar geyinib səfirlikdə gizlənmişdin? Burada Mehriban Əliyeva özünü və İlham Əliyevi ifşa edir. Bu cavabın əsli mənası budur. Ay Emin, axı kinayətkar ərim İlham Əliyev səni öldürmək istəyirdi. Niyə səfirlikdə gizlənmişdin? Mehriban Əliyevanın işlətdiyi cavabın əsli mənası budur. Çünki bir insanın həyatı üçün təhlükə olmasa, niyə səfirliyə qaçsın ki? Sonda isə Azərbaycanın vitse-prezidenti Mehriban Əliyevanın işlətdiyi iddianı görək video görüntü ilə sübut edə biləcəkmi? Mehriban Əliyeva dediyini sübut edə bilməsə, deməli o, sadəcə küçə dilində danışmaqdan başqa heç nəyi bacarmır.